Müasir dövrdə insanların problemlərindən biri də artıq çəkidir, xüsusən də biz xanımların. Artıq fəsil dəyişib və qida rasionu da dəyişib, odur ki, qışda düzgün qidalanmalıyıq. Və tanımadığımız, bilmədiyimiz həblərdən istifadə etmək məsləhət görülmür. Son illərdə artıq çəkidən azad olmaq istəyənlərin sayı artıb. Bu isə arıqlama dərmanlarına olan marağı artırıb. Amma bu preparatlardan istifadənin əks və hətta daha qorxulu nəticələri də olur. Bu cür preparatlardan geniş istifadə hormonal dəyişikliyə, xərçəng xəstəliyinin yaranmasına səbəb ola bilər. Arıqladıcı o çaylardan istifadə edirlər. Axı biz bilirik ki, hər bir orqanizmə daxil olan hər hansı bir qida maddəsidir, ya su ilə, ya başqa vasitələrlə bu daxil olursa, bunların tərkibində müəyyən minerallar var, vitaminlər var və s. Belə götürək ki, bu insan uzun müddət eyni şeyi orqanizminə qəbul edir. Bu da yol verilən deyil axı. Artıq çəkidən əziyyət çəkən və bunu özünə kompleks edənlər diqqətli olmalıdırlar. Artıq çəkin özünə dərd edən qadınlar bəzən psixoloji zədə alır. Bu isə onların arıqlama istəyinə də mani olur. Bəzi insanlar var ki, onlar arıqlamaq üçün o bir növ belə bir ifadə var ki, dəridən qabıqdan çıxırlar. Ancaq bir şey var ki, onlar ilk növbədə o fikrin əsrinə çevrilirlər. Yəni, uzun müddət, bütün gün ərzində onların fikrində yalnız arıqlama olur və eyni zamanda da burada da bu düzgün yol seçmirlər ona görə ki, elə ağızdan eşitdiklərini, hardansa belə ötəri oxuduqlarının əsrinə çevrilirlər. Bu da əlbəttə bir növ ziyan gətirir. Təbii ki, artıq çəki sağlamlığa faydalı deyil. Amma bundan məhz estetika üçün, qısa müddət ərzində qurtulmaq istəyinə görə, yəni gözəllik üçün sağlamlığı qurban vermək məsləhət deyil. Qış fəslində qida rejiminə və qida rasionunda edilən dəyişikliklərə nəzarət etmək, sağlam arıqlamaq yolunu seçməklə artıq çəkidən xilas olmaq mümkündür. Havva Qurbanqızı, Təbriz Zəkəriyyəbəyli, Şəki.